Salam əziz izleyiciler. Bugün size Arif Bey'i təqdim edeceğim. Arif Bey uzun illerde herkes gözünde uzak görmenin zayıfından əziyyət çekirdi. Biz ona bir hafta önce Alzheimer lazer tedbir ettik. Hal-hazırda %100 görmesi var. Öz təəssüratlarını sizinle paylaşacak. Salam, ben Əliyev Arif. Uzak yakın görmeden əziyyət çekirdim. Dostumun mənə erdiği təkliflə Gülşən xanıma yaxınlaşdım. Gülşən xanım mənə lazer üsulu ilə əməliyyat etməyi təklif etdi. Müayinələrdən sonra əməliyyat olundum. Hal-hazırda özümü çox yaxşı hiss edirəm. Buna görə Gülşən xanıma təşəkkürümü bildirəm.